1 iyun Uşaqları Beynəlxalq Müdafiə Günü münasibətilə sosial könüllülər sağlamlıq imkanları məhdud uşaqlarla görüşüblər. Muxtar Respublikada həyata keçirilən kompleks sosial müdafiə tədbirləri nəticəsində sağlamlıq imkanları məhdud uşaqların cəmiyyətə inteqrasiyası üçün əlverişli mühit yaradılıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müvafiq sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası bu baxımdan mühüm əhəmiyyətə malikdir. Dövlət proqramında qarşıya qoyulan vəzifələrin icrası, o cümlədən sağlamlıq imkanları məhdud uşaqların asudə vaxtının səmərəli təşkili, istedadlarının üzə çıxarılması istiqamətində tədbirlər davam etdirilir. Növbəti görüş 1 iyun Beynəlxalq Uşaqların Müdafiəsi Günü münasibəti ilə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Gənclər Fondunun birgə təşkilatçılığı ilə keçirilib. Sosial könüllülər əvvəlcə məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində müvafiq kateqoriyadan olan uşaqlara göstərilən xidmətlərlə tanış olublar. Könüllülər əmək terapiyasında iştirak edib, uşaqları yeni əl işlərinin hazırlanmasında köməklik göstəriblər. Daha sonra uşaqların istəyinə uyğun olaraq könüllülər Heydər Əliyev adına Uşaq Gənclər Yaradcılıq Mərkəzinə gəliblər. Burada uşaqlar qum terapiyası, bədii tikiş və robotexnika otaqlarının imkanlarından istifadə edib, rəqs nömrələri nümayiş etdiriblər. Sağlamlıq imkanları məhdud uşaqlarla görüşdük. İlk öncə regional mərkəzdəki xidmətlərlə tanış olub, onlardan istifadə etdik. Daha sonra yaradıcılıq mərkəzində toxuculuq, həmçinin qum sənəti üzrə işlərdə sağlamlıq imkanı məhdud uşaqlara köməklik etdik. Tədbir yeni salınan sahil parkında gəzinti ilə başa çatdırılıb. Sadiq Məmmədov, Nurlan Əhmədova, Pərviz Akverdiyev xəbərlər.